Bilirsen gözüne eyneği takma. Bilirsen ben nice sensizlemişim. Birini bilirsen birin bilmirsen. Ben gözümü kederden gizlemişim. Denice gösterim hesret içinde boylanıp yollarda kalan gözleri. Herden gınıyıram, herden sevirem. Başımı belaya salan gözleri. Değilsen gözüne iğneyi takma. Ne olar koy bakım gözüne senin. Sen hesret kalmışsan iki gözüme. Mense hesretem özüne senin. Göz var üreklere neçə yol tapar. Göz var üzə vurar saadetini. Göz de var gizlenir eynek dalında. Bildirmez zelfini, qəbahətini. Deyirsən, deyirsən gözünə eynəyi taxma. Qorxmuram ki gözə gələr gözlərim. Olmasa qarşıda qara şüşələr. Çətin bu baxışa dözə gözlərin. Dağ boyda dərdi var qoca dağında. Niyə dağ dərdinə heç vaxt baxılmır. Başqa ölkələrin məzarlığında eynəklər gözlərə kefdən taxılmır. Deyirsən, gözümə eynəkdən baxma, soruşma. Qəlbimin harasındasan, boş yerə qəlbini yandırıb yaxma. Sən mənim gözümün qarasındasan. Sən mənim gözümün qarasındasan. Tamaşaçılarımız, hoş gördük hər birinizi Doğma kanalımızda. Yenə də yayın bu, yayın, yazın, yazın bu isti yay havasında hoş gördük hər birinizi. Hava isti olanda adamın əhval ruhiyyəti de belə başqa cür olur. Elə istəyirsən bayırda olasan, həyətdə, bayırda, belə təmiz havada vaxtda keçirdəsən. Bu dəqiqə rayonlarda gül-gülü çağırır, bülbül məni çağırır, bülbül. Bülbülü çağırır. Bülbülü çağırır, elə. Bülbül məni çağırır. Və əsl tamaşaçılarımız, əsl vaxtıdır, qəşəng. Siz indi günüzdür, amma üzə axşama doğru o samovar çayımız 100% var.
Ondan sonra ağacın altında oturursan, söhbətləşirsən, danışırsan, gülürsən. Valla peynir çörəkli adama bal çörək kimi gəlir. Biz rayonlara gidəndə bunu hiss edirik xüsusilə. Təbiət oyanıb, hər yer yaşıllaşıb. Bu dəqiqə təbiətin ən gözəl vaxtıdır, ən qəşəng vaxtıdır. İstirahətinizə, nə bilim, imkan olduqca zaman ayırın, dəyərli izləyicilərimiz. Yəni, təbiətlə baş-başa qalın. Amma biz sizlərlə baş-başa qalırıq. Bilirsiniz ki, hər gün eyni saatda, yəni 2 saat ərzində evlərinizdə qonaq oluram. Və qonağamsa tək gəlməmişəm. Yenə də qapımdan içəri daxil olan qonaqlarım var. Biri qonaq deyil, biri artıq 8-9 ildir ki, artıq bu tamaşaç, bu verilişi tamaşaçılarımıza onunla bərabər təqdim edirik. Demişəm ki, bu veriliş elə sənin verilişində, o günləri də iftar süfrəsində dedim. Təbib, loğman, dırnaqdan saça qədər insanları təbii üsullarla müalicə eləyən bu yaraşıqlı, bu xeyirxah, bu əməli salih insan kimdir? Seyfəddin Teymur əmr demişkən, Əsəddir. Qonağımızdır, bu günləri bizimlə bərabərdir və bizim sevimli müğənnimiz, Dünya TV ailəsinin dostu olan, müğənnilər sırasında olan, o günləri Manaf Ağayevə də deyirəm, bunu Şəbnəm Tovuzluya da deyirəm. Elə qonaqlarımız var ki, artıq onlar elə bilir ki, buranın üzvləridirlər, buranın sakinləridirlər. Söhbət televiziyamızdan gedir. Onlardan da biri Meydan Əsgərovdur. Təşəkkür edirəm. Xoş gördük. Çox sağ olun, sizi salamlayıram. Buyurun. Buyur Seyfəddin Həkim. Çox sağ ol, gözəl müğənnimiz. Samir bəy, çox sağ ol. Təşəkkür edirəm. Mən də ikinci günü hər zaman gözləyirəm ki, Azərbaycanın peşəkar aparıcı, çox sevimli aktyoru, onunla hamısından çox sevilən bədii qiraət ustası. Çox sağ olun. Və toyların kralı. Bu sözdən azıqım tutur, ancaq elə azıq tutatdı deyirəm. Çünki mən Samir bəy olan toyda orada görürəm toy necə keçir, ona görə ləzzət olunur. O meydan müəllim bilir, bir-iki dəfə. Meydan müəllim də bilir, düşün, mən də bilirəm. Və təbii ki, adı dünyaca məşhur olan, son vaxtlar evlərin yaraşığı olan, hamının baxdığı, rayonlardan zəng edirlər ki, doktor, baxırıq. Mən məhtəb qalıram ki, dünən bir verilişdə birdən yadıma düşdü. Rəhmətlik, məşhur, gözəl müğənnimiz Səyyad Əlizadə haqqında olan proqram gedib. Orada mənim çıxışım var bir dost kimi. Bizim efirdə gedibsə deyirsən. Sizin efirdə deyirəm, deyil? Qurbanın verilir. Onu deyirəm, deyil? Qurban bəyə təşəkkür edirəm. Dəyəri sənətkarımızə layiq çox gözəl bir proqram çəkib. Yəni, insanlar baxır, deyirəm, nə vaxt deyir, gecə baxdıq. Yəni, insanlar dəyəri Ramiz müəllim başda olmaqla Dünya TV-nin bütün kollektivinə təşəkkür edirəm. Nə qədər sadəlik varsa, o qədər də böyüklüyünüz var. Allah sizi qorusun, uğurlar diləyirəm, Samir bəy. İzləyicilərimizə deyirəm, nə yaxşı varsınız və bu gün axıra qədər səbirlə, tam səmimiyyə baxmaqla xeyli maraqlı məlumatlar eşidəcəksiniz. Samir bəyin suallarına cavab vermək. Bütün xəstəliklərdən danışacaq, aram sıram. Medim əm, necəsiz? Salamlayıram həm sizi, həm də tamaşaçılara, dinləyicilərimizi. Hər birinizə xeyirli günlər arz edirəm. Ramazanın son günləridir. Allah bütün oruç tutanların orucunu qəbul eləsin. Tutmayanlara da Allah nəsib eləsin. İnşallah dualarınız inşallah çin olsun. Və Azərbaycanımıza həmişə xeyirli sabahlar arzu edirəm. Tam səmimi, başdan ayağa səmimi olan Samir dostunun verilişində. Təşəkkür edəm, Meydan müəllim. Meydan müəllim, oruç tutmuşsunuz? Bəli, mən bu il deyil, bilirəm ki, 15-20 il olur. 15-20 il deyə bilmirəm, artıq bir 3-4 ildir mən daimi bilirəm ki, tutursunuz. Elə mən çoxdan tuturam. Bayram açan da, biri deyir aynı kişiyi, biri deyir biri. Yəqin ki, Azərbaycanda ikisinə təyin olunubdur. Biz də bayramı ikisi qeyd edirik, inşallah. İnşallah Allah kimlər ki niyyət edib, oruç tutublar, Allah oruçlarınızı, ümumiyyətlə niyyətlərinizi qəbul etsin. Amin, amin. O günləri, doktor, oğlunuzun adı nəydi yadımdan çıxdı? Tali. Tali? Tali. Hə, Tali qardaşım. O günləri, deməli, biz Seyfəddin Əsəd məni iftar süfrəsinə dəvət eləmişdi və yanında da başqa insanlar vardı, onların adlarını çəkmirəm. İş adamlarıydı. Sonra Eldar Ələkbərov da dəvət eləmişdi. Dəyərli müğənnimiz, bəli.
Çox bəyəndim. Məsələn, oğluna çox təşəkkür edirəm. Var olsun. Qabırğa restoranında oturduq. Gözəl qulluq oldu. Hələ də oranın kebablarının dadı damağımda qalıbdı. Həqiqətən. Bunlar ərzaqların hamısını Tovuzdan gətirirlər sanırım. Bütün ərzaqları. Ərzaqların Tovuzdan. Evə gələndən sonra deyirəm ki, ayda, mən niyə orada gəmiş qatığı yemədim? Yadımdan çıxdı. Masada var idi. Sonra gördün, yoxdur. Yoxdur. Fikirləşirdim ki, o gəmiş qatığı yiyəcəm. Sonra evə gələndən sonra, ay Samir, niyə yadımdan çıxıbdı? Oğlumuz, siz necə ki, həkim kimi öz sözünüzü deyə-deyə gəlirsiniz illərdə. Məsələn, oğlunuz da bu restoran biznesində, Seyfəddin doktor. Var ol, çox sağ ol. Bilir. O işi bilmir. Meydan mənim. Gedin ona bir günləri çörək yiyin. Qabırğa restoranı. Hə, çox rahat bir yerdədir. Gedin orada bir çörək yiyin. İnşallah, sağ ol olsun. Hər şey Tovuzdan gəlir. Həm də restoranın özünə məxsus da xüsusi yeməklər var ki, reseptinə işləyir. Hə, o ruleti dağıtdım. Çox gözəl idi. Deyirəm, Samir, bir də özüm-özümdə fikirləşirəm. İndi oruç tutmayanları nəzərdə alıram, ancaq ki, onlara belə toxunma vurmuram. Sadəcə olaraq deyirəm, bu 12 ayda, 11 ayda indi insanlar hamı yeyir, bəhrələnir, nə bilim, dünyanın nazı neymətindən. Tutanlar belə fikirləşirəm ki, tuturlar, nəsə Allah qarşısında savab qazandılar, özlərini də fiziki cəhətdən təmizlədilər. Yəni, tutmayanlar nə qazandı, onu mən başa düşmürəm də. Bir şey deyim sizə, mən elə bil ki, bu elədir ki, hər kəs tutmalıdır da, 11 ay biz yeyirik, bir ay orqanlarımıza istirahat veririk, bunu Allah-u Teala ona görə... Yəni, Allaha ehtiyac yoxdur, Allaha ehtiyac yoxdur. Öz orqanlar, bilirsiniz, bütün xəstəliklər sağalar, indi mən burada həkimliyə eləmək istəmirəm. Nə xəstəliyiniz varsa, nə bilim, nə probleminiz varsa, onların hamısı... Orqanizm təmizlənir də, hüceyrələr təmizlənir. Şılaqlardan təmizlənir, şılaqlardan. Çox qəşəngdir. İndi tutmayan niyə tutmur bilmirəm, çox adam bəhanə edir. Yox, mən cavab verəm, icazə versən, yox, mən sizə... Burada bir başqa tərəf var, başqa baxış var. Birinci, bu könüllüdür. İkinci, o qədər mükəmməl bir məsləhətdir bu. O qədər mükəmməl yazılıb. Yazır ki, xəstə adamların oruç tutması günahdır. Siz gör bu kitabın, bu yazının qaliliyinə baxın. Ağılların, yaşlıların. Gəlir, xəstədir, yıxılır. Deyir, mən oruç tutacağım, deyirəm, günahdır. Sən olmaz. Olmaz, deyən kimi ağılına batır. Doğrudan orada elə yazır, deyirəm, yazır ki, oruç, xəstə adamın oruç tutması günahdır. Yıxılırsa, bu vəziyyətlə, bu halsızlıqla olmazsa, bunu eləmək olmaz. Ona görə də, dəyəri meydan qardaşım, yəni onu yazan elə yazıb ki, yəni hər adam, adam var, onun imkanı yoxdur, elə halı yoxdur. Çox bir elə bir gəlir. Yəni, onu düzü itirəm, başa düşürəm. Sadəcə olaraq məclisə gedirsən, Allah xeyir iş qismət eləsin. Yəni, yazdı, xeyirdir bu qardaşdır. Baxırsan, hamısı, məsələn, orta yaşlı insanlardır da. Amma tutmayıblar. Yəni, adam özü utanır ki, o yasda da, onların yanında yemək yeməməyə adam utanır ki... İftara gəlib, amma oruç tutmuyor. Bunlar adamı qınayacaqlar ki, bu niyə yemir? Adam təhlənir onda bəzə. Valla, mən utanaram iftara sürəsindən gəlib əyləşməyə. Allah anıza nəsə beləsin, onun gözəlliyini dadın, yəni bir ürəkdir, elə bədən deyil ki, gözdür, qulaqdır, burundur, yəni başdır, hamısı Allahın nəzarətindədir və istəyirsən ki... Harama baxmayasın. Allah harama özünü qəbul eləsin. Bədim, iftardan sonra yiyə bilirsən nəsə, yoxsa yox. Düzdür, belə normal qidalanıram. Səhər o qədər yox, axşamlar qidalanıram. Ancaq ki, gəzintiyə çox üstünlük verirəm. Bizim rejissor qardaşımız Müqbillə biz qonşuyuq. Ona deyirəm, gəl, çıx mənlə bərabər. Müqbil Nur. Müqbil Nur. Mənim kliplərimin əsas hissəsini o çəkir. Və onda çoxlu proyektləri var, inşallah. Deyirəm, gəl, axşamlar çək, adətən mən axşamlar çıxırım. Ona görə ki, axşam yeməyindən sonra gəzinti daha yaxşıdır. Neçə saat gəzirsiniz? Bir saat. Bir saat bəsidir. Bir saat normal. İti addımlar da belə deyir. İti addımlarla gəzirəm. Səhərə də olur da, biraz əl-qol hərəkətləri, razimika deyə. Olur, idman hərəkətləri. Doktor, elə Meydan əlim yaxşı vurguladı, mənə də bir ipucu verdi. Şəkərli diabetlər, ondan sonra qan təzyiq olan insanlarımız, köpdən, mədə-bağırsaq pozğunluğundan əziyyət çəkən insanlarımız üçün yürüşün nə kimi faydaları var? Ümumiyyətlə... Yəni, qaçmaq yoxsa yerimək? Yox, iti yeriş. Statistik göstəricilər göstərdi ki, Samir bəy, qabaqlar deyirlər ki, qaçmaq. Qaçanlarla iti yeriyənlərin arasında kəskin qəflət ölüm fərqi var. Qaçanlarda adamlar
var ki, ürək çatmamazlığı var, məcbur edir özünü. Qəfləti tromb əmələ gəlməsi və qəfləti ölümlərin faizi yeriyən, o demək deyil ki, yeriyəndir. Hamı da ola bilər, ancaq faiz məsələsi var. Və effektiv tərəfi də iti yerişdə daha çoxdur. Şəkər, məsələn, qaçan adamda şəkərin düşməyi iti yeriyəndəki, çünki qaçandı o boyda qaça bilməzsən. Bir saat iti qaça bilməzsən. Bir saat iti yeriyə bilərsən, iki saat da iti yeriyə bilərsən. Ona görə də iti yerişə üstünlük verilir. Orada nədir? Elə dediyin kimi, qəbizliyi götürür hərəkət, köpü götürür, oynaqları təmizləyir, qan təzgini normallaşdırır. Şəkəri iti yeriş qədər salan heç bir şey yoxdur. Hı-hı. Ona görə də mən də alqışlayıram və bəyənirəm meydan qardaşımızın, gözəl müəllimimizin o hərəkət. O mütləq hər bir adam olmalıdır. Deyirlər, niyə qadınlar nevrozdur, niyə qadınlar əsəbidir, niyə qadınlarda oynaq xəstəliyi çoxdur. Hamısı bir şeyə bağlıdır, hərəkətsizliyə bağlıdır. Qadın, elə qadın var, ayağı bir dəfə yerə dəymir, bir dəfə bir sutkada yerə dəymir. Hı-hı. Onun bədənində yığılan mənfi enerji onun bədənində qalır. Ona görə də səb olur, gərgin olur. Hamı deyir, ay, buna nə oldu ki, ha, bu elə yaxşı xarakteri var idi, buna nə oldu? Ah, o yerə, torpağa yerə ki düşürsən, o dəqiqə bədənində olan mənfi enerji keçir torpağa, bədən təmizlənir. Ona görə də mütləq mənada gündə bir neçə dəfə, Sülədə yatmamışdan əvvəl bu iti yerişi həyata keçirməyi hamıya məsləhət görürüm ki, formada qalsınlar. Əziz tamaşaçılarımız, deməli, Seyfəddin Əsəd bilirsiniz ki, Premium Klinikasında çalışır. Çox soruşursunuz mənlə ki, doktorla necə əlaqə saxlayaq, doktorla, yəni necə doktora əlimizi, səsimizi çatdıraq. Deməli, nömrəni görürsünüz aşağıdan. Aşağıdakı telefonla əlaqə saxlayın, hörmətli tamaşaçılarımız. Bütün xəstəliklərlə bağlı, dırnaqdan saça qədər bu kişi təbii üsullarla müalicə eləyir. Bax, bu dəqiqədə xüsusilə bitkilərin, çiçəklərin mövsümüdür də, deyərdim ki, doktor. Müalicələr də o qədər effektlidir, çünki hər şey təzədir. O köhnədən qalan, bir var nəyinsə quru bitkilərdən, quru çiçəklərdən istifadə eləyək, amma bu günləri müalicələr də tez effektini görsədir. Əgər nə probleminiz varsa, bax, qurt xəstəlikləri, bax, oynaq ağrıları, bununla əlavə, pullu dəmrov, bu dəqiqə çox yayılıbdır, pullu dəmrov, dəridəki o alabula ləkələr, bunların təbii üsullarla gözəl müalicəsinin effektləri var. Enorezlər var, sidik qaçırtmalar var, uşaqlarda, böyüklərdə. Bax, bunları Seyfəddin Əsəd məlhəmlərlə tamamilə aradan qaldırır. Bununla əlavə, miqrendir, zobdur, mastopatik düyünlərdir. Biz keçən dəfə əslində o mastopatik düyünlərdə qalmışıq, demişdik gələn dəfə bundan başlayacaq. Amma danışacaq, xanımların süd vəzində olan düyünlərdən. Onlar xərçəngə çox meyilli olur, onların bəd xəstələri də olur, hə, doktor? Bəli, bəli. Xoş xəstələri də olur. Mastopatiya xoş xəstələrdir. Xoş xəstələrdir. Bəs bəd xəstələr necə olur? Elə onu düzgün qulluq eləməyəndə, gözləyəməyəndə bəd xəstəliyə keçə bilir. Nəzarətdə saxlanır. Ondan başqa da, bax, bu saat geniş Ali Samir bəy, mən müraciət eləyəm, cavan-cavan qızlardır, uşaqlardır ki, panik atakam, nevrozam. Yaddaş pozğunluğu. Yaddaş pozğunluğu, yuxu pozğunluğu. Belə hədsiz dərəcədə çoxdur, hədsiz dərəcədə. Bir Anur xanım var, çox gözəl bir xanımdır. Deyir, mən də deyirəm ki, Allah sana bütün gözəlliyi verir, nə tər ola biləcək, sən xəstə ola bilərsən. Deyir, yox, mən əsəbiyyəm. Yəni, bu yaşa uyğun olmayan, cavan uşaqlardır, cavan uşaqlardır. Bunlara, yəni, mənim yadımdadır ki, mənim babam deyirdi, mən iki şeyi yadıma sala bilmirəm, ana babam. Deyirdi, bir yadıma sala bilmirəm ki, mən nəyi yeyə bilmirəm, ay Samir bəy. Bir də yadıma sala bilmirəm ki, mən axırıncı dəfə nə vaxt istənmişəm. Hiss yox idi. Mənim yadımda bir uşağa qışqırmazdı, nə uşağına, nə nəvəsinə. 7 uşağı var idi, bir ələm nəvəsi var idi. Yəqin onu nadincə olmayıblar da, doktor, ona görə. Yox, valla, elə lağlağı Çin oğuldu, Əmir hamı tanıyırdı Tovuzda. O bir 55 il sparkom olmuşdu, lağlağı ilə yola verirdi. Kim nə deyir, deyirlə mənim toyumu uğurruyub, qonşu gedirəm işkətə, deyirdi, getmə. Deyirdi, niyə? Deyirdi, get sən də onun bir toyuğunu uğurra.
bərabər olsun, getmə. Bu getmirdi. Gələn dəfə sözünə baxmır, deyirdi, yox gedirəm, deyirdi, onda get nənəmin adı Zəhra idi, qaqqa deyirdi, qaqqa qəndə deyirdilər də, çox sevir nənəmi. Deyib, get qaqqıya denən bir ondan yumurta versin. Nənəm onu yumurta verib, gətirib, deyib, nədir, apar bunu yoldaşına verib, bunu toyun altına qoysun. Onun toyu gücə çıxacaq, toyuq olacaq, onu birini mənə kəsəcək, 9 sənə olur. Başı çünki bir yumurtadan ötəyə bu şikayət edir də bir toyuqdan ötəyə. Dur, neçə yaşında dünyasında isətəmiz? 69. Babam. 69. Baban. Babam. Çoxun dəyişib, amma. 69 yaşında. Olur. Getmədi də, o, onun ölümünün səbəbi nə oldu da? O dedi, mən ölsəm də, faciəsi oldu da. Həkimə getmirəm. Həkimə getməyəcəm, dərman içməyəcəm, Allah məni belə yaradı, mən belə döləcəm, elə döldü. Elə insanlar. Heç nədən qan təzi qalxdı. Kömək eləyə bilmədin. Don, mən haradaydım mən? Birinci kursdaydım mən. Qan təzi. Yox, olsa həkim var idi. Kənddə İmamqulu doktor var. O deyiblə belə deyib, yox, mən doktor gələndə başına görə qan çıxandan sonra trombolu öldürəndən sonra həkim gəlib çatdı. Çünki qoymur. Bir də deyib ki, məni öləndə sazla basır. Sazla basır? Məni sazla basır. Bacarı var imiş? Yox, heç. Bacarı o, istəyi oydu. İstəyi, adam mükəmməl Quran oxumuşdu. O da dedi ki, mənim ruhu elə idi. Lağlağı, söz hazırlığı, söz... Mənə deyiləsən, bir sözü haradan tapırsan, deyirəm, babadan keçmədi. Babadan keçmədi, nənədən keçmədi. Mədəməm, o tərəfin adamları, bilməm, Qərbə Azərbaycanda da elə idi, elə deyildi. Məsələn, Qazaqda, Tovuzda, əksər evə gedirsən, bəlkə də ifa eləyə bilmir, amma evlərində sazlar. Bəli, hər kəsin evində sazlar olur. Demək, bizim yəni, kökümüzdə bu var da, ruhumuz ondan qidalanıb da ona görə. İndi o mübahisə söhbətinə deyirsən, indi o bir nəfər belə söz arası deyirlər yerdən. Deyirlər ki, biri deyir ki, mən heç vaxt mübahisə eləmirəm. O bizdə sual verir ki, elə şey olmaz, deyir, olmaz, olmaz da. Yəni, səndən də mübahisə eləməyəcəm də. Yaxşı deyib. Meydan müəllimin ifasını təqdim edək. Edək. Ardınca reklam blokumuza ayrılacaq, daha sonra davam eləyəcək. Ən yeni nəğmələrindən biri Sarı Köynək. Sarı Köynək? Sarı Köynək, bəli. Ən gözəl. Yaxşı qulaqlasın ona. Seni kıskanırım delilere.
Davam edirik, hörmətli tamaşaçılarımız. Reklamlarımız bitdi. Milan VIP Hospital'ın, Patron Günəbaxan Tumlarının, o cümlədən Mirinos Xalça Dünyasının, Agromalım sponsorluqlarıyla və Seyfəddin Əsədin Premium Klinikasının təşkilatı dəstəyi ilə siz bizi izləyirsiniz. Canlı-canlı meydan müəllim. Bəli. Möhtəşəm idi sarı köynək. Təşəkkür edirəm. Doğrudan. Bir sarı köynək vardı, o yavaş-yavaş yaddan çıxmışdı. Bəli. Yəqin bu sarı köynək sizin o birisi mahnılarınız kimi, sarı gəlin kimi, sarı bülbül, sarı bülbül kimi, sarı sözü sözü. Sarı mənə aiddir, o işlərdə, yəni o işlərə mən baxıram, daha önce koymuşam başqaları ona o işə girişməsin, yəni təvəzikarda uzaq olsa da. Hə, sarı köynək mahnısı da dedim, özümün... öz istədiyim kimi öz ruhumda olsun da mahnı. Onsuz əlbəttə ki sarı köynək, sarı gəlin buna xalq mahnıları var. Ancaq bunun sarı bülbül. Onlar da zaman zaman xalqın dilindən keçə-keçə olublar xalq mahnılarda. Bəli. Xalq yığılıb bir yerdə mahnı yazmayıb ki. Əlbəttə ki indi mən də özüm öz amplamda bunu ərsəyə gətirdim. Sevilir, ona görə də mən də xalqımıza, sevənlərə təşəkkür edirəm. Sağ ol Samir. Dəyər verdinizə görə Seyfəddin həkim. Mənə mən bir yaxınlarda Yıldız Usmanovadan da nəsə oxudun. Oxuyasın bəli, bugün. Bəli, oxuyacağım onu. Bəli, o biraz rezonans yaratdı düz açığı. Məhəbbət. Bəli, çox, çox adam, mən xəbərim yoxdur açıq o mahnıdan. Baxdım, çox adam oxuyubdur deməli. Baxdım, qayanıb oxuyurlar qızlar. Mən də adətən elə şeylərdə özümkiləşdirirəm həmişə. Mahnını düzdür, o orijinal musiqi kimi aranjman onun aranjmanıdır. Da istəmədim ta ona ələbə məsrəf xərc eləməyə də biləməz. Ona görə də dedim hələ bu cür oxuyaq görə. Düzdür, baxdım ki, qəbul olundu. Bir izləyəcəm o mahnını. Ortağım Türənə xanım paylaşmışdı şeydə, nədir, TikTokda. Duet oxumusunuz? Yox, onu duet oxumam, tək oxumuşam. Baxdım ki... Oxuyanların çoxundan xoşum gəlməyib, gərək düzdür deyəsən o mahnıda. Mən indi ifa edəcəm də, mən düzdür biraz aşağı rekistirdim, şeydə tanalıqda oxumuşam. Yəni, Yıldız Usmanova dəyişə qalır. Mən oxuduğuma da indi baxarsan, ancaq ki, mən öz istədiyim yerdə oxusaydım, daha çox effekt olardı. Ancaq da minus istəyir, o qədər qaldırıb yendirə bilmədim ki. Tamam, ancaq ki, bilərik birazdan. Zaur Vedlinin sözləridir. Bizim gözəl dramaturg yazışımız Zaur Vedli, Zaur Vedlinin prezident təqaçüsü da, gözəl yazısı var, gözəl qələmi var. Salamlayırıq biz. Zaur Vedlini də salamlayırıq. Rejissorumuz, kliplərimizi çəkən Müqbil bəy də salamlayırıq. Müqbil Nur və Nurlu Sabah Studiyasının rəhbəri Qələndər Cabbaroğlu, o da mənə çox dəstək olubdu bu işlərdə. Hamısını salamlayırıq, işlərinizdə uğurlar. Doktor, istəyirəm ki, başladıq əslində. Bu günləri Seyfəddin Əsəd burada olan kimi nə qədər də azdan, ümumiyyətlə çox danışsaq, deyirlər ki, migrenindən danışmadı, zoqdan danışmadı. Çünki bilirlər ki, migrenin dünyada müalicəsi yoxdur. Migreni ölkəmizdə müalicə eləyən bircə həkim var. Təbii üsullarla müalicə eləyən ha. Bir dəfəlik bu xəstəliyi yoxa çıxardan həkim ha. Bax, o Seyfəddin Əsəddir. Doktor, əlamətləri necə olur? Samir bəy, əlamətləri ağrı müxtəlif formalarda özünü göstərir. Bütün yaş qruplarında rast gəlir, körpədən qocaya qədər. Boyunun bir tərəfini əksərə normalda tutur, qalxır yuxarı, gözünə vurur, deyir, elə bil gözüm çıxacaq. Və əvvəlcə ağrı nisbətən yüngül olur, kofi içəndə, isti qoyanda keçir, masaj eləndə keçir, sonra keçmir. Sonra ağrı çəkici tabletlər içirlər, sonra o da kömək eləmir, iynə vururlar ağrı çəkici. Sonra da kömək eləmirlər, çox dəhşətli ağrılar verir və insanların həyatını dəyişir. Bəzi insanlar var, hətta onlarda boyunun onurğa sütununda, boyunun quruluşunda, fəqərarası nahiyyədə olan dəyişiklər nəticəsində adamların ağrıları bütün həyatı boyu davam edir. Yəni, bundan başqa migrenin boyun formasından başqa gicgah forması var. Gicgahından tutur, gözünə vurur. Alın forması var. Alından tutur, gözünə vurur və yaxud da vurmur. Onun burun forması var. Birdən-birə deyilə bilir, nəfəs ala bilmirəm. Bundan başqa migrenin auralı forması var. İşığa baxa bilmirlər. Xüsusilə musiqiçilərə aiddir. Kəskin səs çox pis təsir edir. Qulaqlarına, biz onlara məsləhət görürük ki, xüsusilə tıxaclar qoyun qulağınıza ki, o səsi gücdə işitməyin bütün günü. Yəni, onların əsəblərini pozur. Və təbii ki, bundan başqa da ən çox qadınlarda menstrual sikil öncəsi, aybaşı qabağı və ya sonrası bu ağrılar tuta bilir. Və ən çox o vaxta rast gəlir. Bundan bu külək vuranda, ac qalanda, əsəbləşəndə, yuxusuz qalanda bunlar narahat olurlar və bu ağrılar tuta bilir.
Və o təbii ki, o dediyin kimi onun dünyada hələlik müalicəsi yoxdur yenə dərmandan. Nə varsa elə bizdədir, şükürlər olsun ki. Və orada təbii müalicələrlə arı, zəli, məlhəmlər, mumya və digər təbii vasitələrdən istifadə etməklə insanları bu ağırlardan azad edirik. Və bu da mənim xəstələrimin həmişə 80% elə bil ki, miqren və zob xəstələrdir. Çünki bilirsiniz nəyə görə, doktorlar? Yəni, hər kəs bilir ki, miqreni, zobu, zobun müxtəlif növlərini, zəhərli zobu, ondan düyünlü sonra zobu, düyünlü zobu, difuz zobu, bütün növlərini Seyfəddin Əsəd təbii üsullarla mükəmməl müalicə edir və normal həyatınıza qayıdırsınız. Zob, yəni o da insanı çərrədən bir şeydir, həqiqətən. Bunu olanlar bilir, insanın yuxusu qaçır, iştahı qaçır, arıqlayırsan, dərin rəngi çönür, çox narahatçılıqlar yaradır, hər şeydən əlin qolun, depresiya qədər adamı salır. Bax, balaca 20-15 qramlıq bir vəzdir, bütün orqanlar ağzın açıq ondan. Elə yeri gəlmişsin, çox düzgün yerə toxundu, 15 qramlıq vəz saçdan dırnağa qədər hər yerə təsir edir. Bəli. Saçı tökə bilir, dırnağı tökə bilir, sonsuzluq verə bilir. Kəskin tərəmə verə bilir, kəskin arıqlanma və ya piylənmə verə bilir, yuxu pozulur, halsızlıq yaranır, yəni ürək döyüntüləri artır normadan, əllər əsir, göz böyüyür, göz elə bil çıxacaq oradan. Əsəb olurlar. Əsəbi gərgin olurlar. Boynun altında bir də görürsən, elə bilirsən, oradan nəsə asıbsan, boğulur, o qədər böyük olur o düyünlər. Boğulurlar, yeyə bilmirlər, yata bilmirlər. Ona görə də təbii ki, zob xəstəliyinin müalicəsində dediyin kimi, qurbağa ilə müalicə möhtəşəmdir və biz bütün növ zob xəstəliklərini qurbağa, arı, zəli, təbii məlhəmlər vasitəsilə müalicə edirsiniz. Tamamilə müalicə edirsiniz. Əlaqə telefonunu görürsünüz, aşağıdakı telefonlarla əlaqə saxlayın. Istədim, İcazə versən deyərdim, 050 ilə olandı deyərdim Samir bəy. Buyurun. 050-635-0422, 055-250-1080, 070-236-1111, TikTok'da Seyfəddin Əsəd, WhatsApp'da Seyfəddin Əsəd və Instagram'da Dırı Seyfəddin aşağıda Əsəd və həm YouTube'da həm də Facebook'da Doktor Seyfəddin Əsəd yazmaqla çoxlu videolarımızı ayrı-ayrı xəstələrə ait görə bilərsin. Bir dənə də təbrik edin, mənim bacım qızını. Bugün doğum günüdür. Bugün doğum günüdür. Demək ki, Samir bəy, bu bizim nəsildə bir istedaddır. Acun kızın. Demek ki onun Tovuzda Tülsi adına məktəbdə oxuyur. Keçirilən indi, bak, 3 gün bundan qabaq keçirilən yarışlar riyaziyyat üzrə birinci yeri götürür. İndi zonal yarışa gedir. Nə müəllim yanına gedir, nə indi müəllim yanına demişəm qoyunda gedir indi desəm bir neçə gündür. Allah verdiyi bütün fənlərdən hamısı 5'dir. Və inanıram ona deyirəm, Aygün kızım, Allah xoşbəxt eləsin, Allah uğurlarını davamlı eləsin. Nəslimizə, kökümüzə, kəndimizə, elimizə, obamıza, millətimizə layiq zirvə fəth eləsək elmdə. Ağlına söhbət ola bilməz. Ancaq elmdə də istəyirəm ki, doğrudan da Azərbaycanımızı dünyada inanıram. Yəni, bu fitri istedaddır. Bəli, təhsil edirəm. Təbrik edirəm. Anam Pakizə xanıma deyirəm, gözün aydın olsun. O bir balamın bir putaq olsun. Amin, amin. Amin, amin. Təbrik edirəm. Bayaqlar rayonlardan danışdım. Dedim, havalar artıq isinib, nə bilim, gül-gülü çağırır, bülbül də məni çağırır, bülbül-bülbül çağırır. Doğrudan rayonlarımızda biraz belə hava, xüsusilə bu aylarda, yaz aylarında rayonda bir başqa cür gözəlliyə qərq olurlar. Mən buradan öz salamlarımı çatdırmaq istəyirəm. Bizim Füzuli rayonunda. Zobucuq qəsəbəsində mənim çox dəyərli dostum, qardaşım Ceyhunu salamlayıram, onun ailə üzvlərini salamlayıram. İnşallah, deməli, may, iyun ayının birində orada gözəl bir çalçağır olacaq, bacısının oğlunun toyudur. İnşallah iştirak edəcəyik. Mən elə fürsətdən istifadə edirəm, o gənclərimizlə təbrik edirəm, onların doğmalarını, əzizlərinə təbrik edirəm. Yenə Ceyhun hesabına da olsa, yenə Füzulidə bir-iki gün istirahat edirəm, öpürəm, bağırma basıram. Doktor, bəs Pullu Dəmirovla bağlı, bəli, mən migrenin danışdıq, zobdan danışdıq. Pullu Dəmirov bilirsiniz də, meydan müəllim. Bəli, bəli. Onu da deyirlər, dərdinə dərman yoxdur. Ümumiyyətlə, o Pullu Dəmirova
dərman yoxdur. Amma onun dərmanı xüsusi məlhəmi Seyfəddin Əsəddədir. Doktor, buyurun. Samir bəy, bu dəri xəstəliklərinin çox müxtəlif növləri var. Onların içində ən pislərindən biri, ən çətin müalicəyə yatmayanlardan biri pullu dəmirovdur. Ona psoriaz deyirlər rus dilində. O ən çox görürsünüz insanlarda dirsəkdə. Elə adam var yalnız iki dirsəyində var. Elə adam var həm dirsəyində, həm dizlərində var. Elə adam var onun yalnız saçının içərisindədir. Elə adam var yalnız aşağı nahiyədədir. Elə adam var yuxarına. Elə adam var ki, saçdan dırnağa qədər bütün bədəni örtür. Və taşınma verir, kəpək verir, müxtəlif formalarda özünü göstərir, əsəbi pozur, həyatı pozur, yuxunu pozur. Yəni, elələr var, sulanır əməlli başlayır. Və müalicəyə yatmır, müxtəlif formalar və müalicəyə yatmır. Yəni, yenə dərmanla bunu müalicə eləmək olmur. İndi şükürlər olsun, biz xeyli dərəcədə ilk gündən qaşınma kəsir, səpkilər azalır, vəziyyəti yaxşılaşır və davamlı müalicə ilə pullu dəmirov müalicəsində çox gözəl nəticələrimiz var. Hamısı da təbii yollarla, təbii vasitələrlə. Çünki dediyim kimi, iynə dərmanla müalicə olmur. Orada nədir bizim əsaslandığımız? Əsas odur ki, immunitet çox vacib rol oynayır. Bütün xəstəliklərin, əksər xəstəliklərdə olduğu kimi. İmmunitet çox vacib rol oynayır. Və təbii ki, hazırladığımız məlhəmlər də dediyim kimi təbiidir. Eyni zamanda orada ilk gündən nəticə alırlar. Artıq Dünya TV efirindən, tam səmin proqramından, Samir bəy deyəndən sonra artıq neçə xəstələrimiz bu istiqamətdə öz sağlamlığını tapıblar. Ancaq yadda saxlamaq lazımdır. Birinci növbədə pullu dəmirovu differensiasiya eləmək, yəni seçmək, digər dəri xəstəliklərlə seçmək lazımdır. Və gedişinə görə də dediyim kimi müxtəlif formada olur, ancaq bunların əksər adam baxanda, indi bax, telefonumda var şəkilləri, göndərib biri. Elə bil bədəndə pulcuq kimi olur. Niyə pullu dəmirov deyirlər? Elə bil qəpik formasında olur. Yəni onun əlaməti elədir də. Hə, səpkini. İndi digər formada da ola bilər. Ancaq əksəriyyəti elə bil o qəpiklər formasında pula bənzər şəkildə bədəndə səpki verir və özünü göstərir o şəkildə. Dəhşətlə şirin-şirin qaşınır. Hə, hə, və kəpək verir və insanların əsəb qabıqlanır, tökülür, bəli. Kosmetik gözəlliyini pozur, əsəbini pozur, yuxusunu pozur, həyatını pozur. Və bizə müraciət eləyə bilərlər pullu dəmirovla insanlarımız. Ümumiyyətlə, dəmirovun bütün növləri üçün xüsusi məlhəmlər var, əziz tamaşaçılarımız Seyfəddin Əsəddə. O məlhəmlərlə tamamən siz normal həyata dönə bilirsiniz. Yəni, tamamilə pullu dəmirovu, belə deyək də, müalicə edir, yoxa çıxardır. Ən azından sizi narahat eləməyə qoymur. Bəli. Elələri var ki, lap da o qədər vaxtını ötürüblər ki, Orada ən vacib odur ki, onun qaşınmasını dayandırasan, kəpəyin ələ gəlmək, hamısını dayandırasan, xroniki vəziyyətə keçirirsən, rahatça həyatını yaşayır. Hörmətli tamaşaçılarımız, sponsorlarımız haqqında məlumat verməliyəm sizlərə. Deməli, proqramımızın baş sponsoru Milan VIP Hospitaldır. Bakıda Nərman Nərmanov rayonu Əhməd Rəcəbli 1 drop 21-də yerləşirlər. Bütün xəstəliklərlə bağlı müayinələrə, müalicələrə gedə bilərsiniz. Hal-hazırda insult, iflic xəstələri üçün xüsusi aparat gətirilib ki, o aparat sayəsində maksimum 15 gün ərzində normal əvvəlki həyata dönürsünüz. Yəni, belə bir analoqu olmayan aparat Bakı şəhərində sadəcə və sadəcə Milano hospitaldadır. İnsult, iflic xəstəliyindən əziyyət çəkənlər, səsimi eşidənlər, hay çəksinlər, haray çəksinlər və heç kim bu xəstəlikdən əziyyət çəkməsin. Təşəkkürlərim olacaq kimə? Aqromala təşəkkürlərim olacaq. Aqromal Özbəkistandan ölkəmizə gətirilən, çəkilə satılan pal-paltarlardan söhbət gedir. Dəsmallar, dünən 1400 kilo dəsmal gətiriblər. Hamam dəsmalları, əl-üz dəsmalları, çay dəsmalları. Bunlar hamısı Özbəkistanda istehsal olunur. Hörmətli tamaşaçılarımız, 100% pambıqdır. Kilosu neçəyə? 1 kilosu 12 manata. Məsələn, ora getməyən varsa bir dəfə bir baş çəksin. Görsünlər ki, orada nələr var, nələr. Yəni, mal gəlib boşalan kimi alverlə məşğul olanlar, bizneslə məşğul olanlar yığıb aparırlar. Sonra deməyin ki, Samir bizə demədi. Sumqayıtda yerləşirlər 41 ada, köhnə yarmarka deyilən ərazidədir onların mağazaları.
Merinos xalça dünyasına teşekkürlerimi bildirmek istedim. Merinos xalça dünyasında da indirim üstündədir. Əziz tamaşaçılarımız, bütün xalçaların qiyməti düşüb olub 75 manata. 3 ədəd xalça 150 manata. Bu bir kampaniyadır. Bir də bu kampaniya ələ düşməyəcək. Merinosdan nə alırsınızsa alın. Fərqi yoxdur. 500 manatlıq, 1000 manatlıq, 300 manatlıq. Bütün xalçalar olub 75 manata. Daşıyırlar. Qonşudan geri qalmayın. Təşəkkürlərim olacaq patron tumlarına. Ən ləzzətli tumlar, ən dadlı tumlar. Bilirsiniz ki, patron tumlardır. Ülkənin bütün supermarketlərində var. Alın dadına baxın. Sonrasını özünüz bilərsiniz. Dadı damaqlardan getmir patron tumlarının. Və o ki qaldı Seyfəddin Əsədə, o da Premium Klinikasında çalışır. 3-cü mikrorayon dairəsindən üzü Şamaxinkaya gedəndə yolun sol tərəfində dırnaqdan saça qədər təbii üsullarla müalicə etdirmək istəyənlər aşağıda gördükləri telefon nömrəsi ilə əlaqə saxlasınlar. Seyfəddin Əsəd, digər telefonları da var. Doktor, onları da siz deyin. Bir nömrələr ifa təqdim edək. 050-631-0422 070-236-1111 dediğim 055-250-1080 dediğim kimi de Instagram'da Dırı Seyfəddin Əsəd, TikTok'da Seyfəddin Əsəd kiçik hərflərlə, YouTube'da ve Facebook'da da Doktor Seyfəddin Əsəd yazmaqla ayrı-ayrı xəstəliklərə yüzlərlə videoları seçə bilərlər, öz xəstəliklərinə videolara baxa bilərlər. Tamam. Meydan Əsgərov oxusun, biraz əhval ruhiyyəmiz açılsın, sonra oynaq ağrılarından danışacaq. Oynaqdakı ağrılar, yəni ağrı çox bir şeydir. Oynaq ağrılarını dava dərmansız, təbii üsullarla Seyfəddin Əsəd necə müalicə edir? Diqqətli olun. Meydan mənim oldu. Dünya sandım ki
Bəli, Yıldız Usmanova repertuarından. Bəli, çox sevilən bir nəğmə. Meydan müəllim, buradasınız deyə demirəm. Elə bir ki, sizin səsi bizə yazılıb. Heç bunu bir, nə bilim, ton qaldırmağa ehtiyac yoxdur. Bəli. Niyə görə? Səsinizdə də bir oxşarlıq var, Yıldız. Bəli, hiss elədim. Elə onu duydum, mən də bildim ki, uyğun gəlir. Səsinizdə çox uyğunluq var. Belə oxşarlıq var onun səsi ilə. Bəli, hiss olunur. Yəni, ola bilər ki, elə biz duet oxusaydı daha şindallardır. İnşallah istəyirəm ki, bunda bir duet təqdimat eləyəm duet formasında. Elə dediyim kimi, ortaq duet ortağımla, Türənə xanımla birlikdə. İndi ola bilər onu da elə repertuara salarıq inşallah. İnşallah. Nə iş görürsünüzsə uğurlu, xeyirli olsun. Uğurlu, bu mahnıda çox gözəl alın. İnanıram ki, sizin ifanızda da sizi sevənlər üçün yaxşı bir seçim oldu. Təşəkkür edirəm. Elə bu işdə mənə düzü dəstək olanlara təşəkkür edirəm. Elə Qələndər Cabbarovu dedim, o onun səs studiyasında yazdırdıq bunu. O da elə məsləhət elədi. Baxdım ki, alındı. Mən təşəkkür edirəm hər birinə, dəstəyə keçin hər birinə. Elnur Nur qardaşımıza təşəkkür edirəm. O da gözəl səs rejissorudur. Biz də təşəkkür. Sadiq xana, Əbülfəz Sadiq xana təşəkkür edirəm. O, Səyyad rəhmətli Səyyad dostumuzun studiyasında işlədir o. Allah rəhmət eləsin Səyyad Əlizadəyə. İnanırsınız, bu günləri meydan müəllim. İşıq orada dayanmışam bayaqları. Elə birdən gəldi, beynimdən gəldi keçdi. Deyirəm ki, Səyyad məmnizə gəlirdi, maşından necə düşürdü, necə gəlirdi, necə özünə baxırdı, necə səliqəli. Burada bir stəkan çay içirdi, o qədər səliqəli. Mən hələ heç bir müğənnidə bunu görməmişəm. Çay qoyurduq burada içirdi. Bir də görəm, gedib orada stəkanın yuyub, silib qoyub ora. Çox səliqəli. Bir orada yox ki, biz indi səfərlərdə də olmuşduq da, rəhmətlik də deyə bilmərəm, Allah ruhunu şad eləsin. Orada da həmişə o nümunə göstərərdi, məsələn, ansambuldu, böyük heyətdi, ya dost tanışdı. O gedərdi, əvvəl özü düşərdi qabağa, məsələn, nəsə yuyardı, nəsə təmizləyərdi stolda da. Ki, yəni, o mədəniyyət hər insanda olmur, həm elə yemək mədəniyyəti, həm elə davranış mədəniyyəti, etika, estetika cəmləşmişdi. Allah rəhmət eləsin, ruhu şad olsun, Allah övladlarını qorusun, ailəsini qorusun. Yayda necə səliqəli ağ rəngdə? Paltarlar, qırmızı köynək, nə bilmək. Çox özünə baxırdı. Çox zövqəl adam idi, rəhmət. İnanırsınız ki, çox bir zərrə qədər insandan, Allah ona gənə rəhmət eləsin. İnşallah Füzuliyə gedəndə gedib ziyarət eləyəcəm onun məzarını. Biz elə ölümündən bir az qabaq, Səyyad müəllimdən bizim bir səfərimiz oldu. Deməli, 2-ci Qarabağ savaşında. Şəhid olmuş, ailələrdə qonaq olduq, Mingəçevir şəhərində qaldıq. Bərdədə, Mingəçevirdə bir neçə ailələr var idi. Onlara getdik. İnanırsınız, Səyyad bankir deyildi, milyoner deyildi. Zəhmətlə qazandığı puldan getdiyi ailələrə bir də görürəm ki, çıxardıb hər boşqabın altına yavaşca 200 manat qoyub. Cibindən neçə-neçə ailələrə. 100 manat, 200 manat nəyə gücü çatırdı, bazarlıq edirdi, gedirdik, çəkirdik, otururdu, danışırdıq, bir təskinlikdə, yəni məhəddər qaldım. O insanın doğrudan da dünyasını dəyişməyə məhəddər qaldım. Allah ona rəhmət eləsin. Allah ona... Heç vaxt haqsızlığı qəbul eləmir. Hə, yox. Elə onun narahat eləyən elə şeyləri. Mən bacım qızına üzr istəyirəm. Nə dedim adını təbrik elədim? Yadımdan düz Agün dedi, ya Günayd adı, deyən Agün dedim. İçində bir olacaqdı, üçündən biri. Adı Günaydı. Günay. Günay bacımızı mən də təbrik edirəm. Allah saxlasın. Deməli, Füzulinin, deməli, Füzuli rayonunun 3-cü Zobucuq qəsəbəsi. Mən orada olmuşam, mənim orada bayaqlarda dedim. Ceyhun qardaşım orada yaşayır. Heç rayona gidəndə məni qoymur. Orada indi qohumların da evləri, zatları var. Sağ olsun, Nərman dostumuz, Melisa Atel, o da məni qoymur. Gələ burada qal. Yəni, Atel ən hamısının rahatlığı da. Amma mənim orada bir qardaşım var, Ceyhun qardaşım var. Ceyhun gilin ailələrində inşallah, deməli, iyun ayının birində gözəl bir xeyir iş olacaq. Deməli, ilkinlə Məhlüqə xanımın toyları olacaq. İnşallah. Əziz Füzulilər, 3-cü qəsəbə, hazırlaşın toya. Deyirlər ki, ilkin bəy olacaq. Bəxtiyar kişini, bəyimizin atası,
Anası Yeganə xanımı mən buradan salamlayıram. Gözləriniz aydın olsun. Elə gəlinimizin də, bəyimizin də valideynlərini salamlıyorum. Allah övladlarınızı xoşbəxt eləsin. Qismət olsa mən də iştirak edəcəm o məclisdə. Bu may ayı eləmirlər ki, insanlar rahat bir yeni iş bulurlar. Ən gözəl ay may ayıdır. Ay başıma dönün. Dərdimizi təzələdi deyib. Ən gözəl ay may ayıdır. Bunu kim deyib, niyə deyib? Nə tərdi? Valla mən övladımın bax buradan deyirəm, toy olanda mayda eləyəcəm. Valla mən qarbaz. Hər şeyin nübarı. Bəli. Hava nə isti deyil, nə soyuq deyil. Bəli. Təsəvvür edirsiniz. Bəli. Hava nə isti deyil, nə soyuq deyil. Belə də orta, adam belə narahat olmayan bir havadır. Hər şeyin nübarın təzə çıxan bir vaxtı. Çiyələk çıxır, xiyarın, pomidorun, göyün, göyərtinin. Ən gözəl aydı may ayı. Elə mən sözünə qüvvət. Hansısa valla bir axmaq deyib ki, may ayı boş aydı. May ayının 21-də bacım qızı Mehrin toyudur. Yəni ən gözəl rahatçılığı sakitliyi, basabaslığı. Həm də basabas da deyil. Qərbi Azərbaycanda doğulmuşam mən də. İndi siz də dağ rayonunda olursunuz da. Orada yəni bu indiki kimi deyil ki, bütün dünyaya açılış ola. Onda insanlar gözləyirdi ki, payızda məhsul yetişəcəkdi. İnsanlar özlərinə məsələn nəsə tədarük verəcəkdi. Quraqlıq olurdu yaza gələndə. İnsanlar yaza çıxanda sevinirdilər ki, mal heyvan yaza çıxdı. Üzü başdı göy ötə. Maşallah, həm əkir becərdi. İndi hər yana açıq, hər yana açıqdı. Sən insanlar əgər Allahdan qorxusuzsa, elə düzgün elə Allahın yolunu gedin. Kimsə indi rus bir dənə söz dedi, erməni bir dənə söz dedi, deyibsə deyibsə bilmirəm. Aha. İnsanların qəlbində bir xof qalıbdı. Sanki mayda toy eləsələr, bunların bəxti bağlanacaqdır. Qətiyyən, əksinə, əziz tamaşaçılarımız. Olmaz axı. Ən gözəl aydı, ən qəşəng aydı may ayı. Adam belə çalçağır istəyir may ayında, toy bayram istəyir may ayında. Mən may ayında şəxsən neçə dənə ailələr var ki, onların məclislərində olacam. Mən, onlar da biri mənə yığıb ki, zərdabdadır. Samir bəy may ayıdır, deyir, görən, deyirəm, ay müəllim, qurban qardaşımı mən buradan salamlayıram. Deyirəm, ay qurban, ən gözəl ay may ayıdır, valla. Dənə, sən onu iyulda deləsən, sən toyunda iştirak edəcəyik. İki dənə toyu mən saldırmışam may ayına, iki dənə toyu. Düz eləmirsən, evlənin, ailə qurun. Məsələn, nə xeyir işimiz var may ayına? Yaya salırlar, işte hava olur, adam rayon yerinə. Adam nə yiyə bilir, nə oynaya bilir, nə içə bilir. Ən gözəl aydır, valla may ayı. İnşallah, yəqin ki, nəsə çıxardalar. Oynaq ağrılarından istəyirəm danışasınız. Bax, məni görən adamlar mənə iki sual verirlər. Dünən də Rövşən dostumuz sağ olsun iftar süfrəsinə dəvət eləmişdi məni. O da Laçınlı balasıdır, gözəl insan, xeyriyyətçi, əməli salih bir insan. Deyir Samir, bilir ki, siz mənim yanımdasınız. Deyir Samir, iki şeydən narahatlığım var. Deyir, nədən ayrı Rövşən müəllim? Deyir, sən o Seyfəddin doktordan soruş. Bir, deyir, yaddaşım pozulub. Bu koronavirustan sonra. Aa, evet, hamı o günlər Təyyar Bayramov, ondan sonra Manaf Ağayev. Hamı deyir ki, yaddaşımız gedib elə bil. Telefon aldıq əlində, birdən bu dəqiqə kiməsə zəng vurmalıydım. Oturub fikirləşdim ki, mən kimə zəng vurmalıydım. Yadımdan çıxdı, getdi. Yaddaş pozğunluğu, bir də oynaq ağrıları günün populyar bir xəstəliyi olublar. Oyna kimi dindirsən deyir, ayağım qırılır, yeriyə bilmirəm. Nə dayı doktor bunun səbəbi? Yaddaş pozğunluğuna bir qısaca bir cümlə deyim, sonra keçim oynaq ağrılarına. Yaddaş pozğunluğu beyin toxumasında olan hüceyrələrin birinci qidası Samir bəy. Hı-hı. Yuxudur. Bu gün insanlar yuxu yatmırlar. Amma telefondadır. O qədər telefona baxır ki, səhər duranda görür telefon qucağında da yuxuya gedir. O baş yaddaş etməzmi, o baş dincələrmi, o baş düşünə bilərmi, o baş neyləsin, onun nədir günahı? Allah deyib ki, yapon da böyründə tapıb ki, dərin yuxu saat 10-dan 2-yə qədər olan yuxudur. Ham 2-dən sonra yatır. İndi biri gəlib, bir xanım gəlib, deyir, neçədə yatırsan? Özdə anası deyir ki, səhər 5-ə yaxın yatır. Bu adam, yəni 5-dən sonra yatmaya bilərsən, yəni səti yuxudur. 2-dən 5-ə də orta yuxudur, 5-dən sonra yatma. İndi bu baş neyləsin, o yaddaş deyəcək. Bir yandan da koronavirus, bir yandan da digər vasitələr. Bir yandan da TikTok, bir yandan da Instagram. Sən o eşitmişdə bir mahnı mən yazmışdım, düzən onu mən efir üçün oxumamışdım. Elə belə sadəcə olaraq insanlara belə tərbiyə mövzuda. Gecələr sabaha qədər telefonda yatan balam, ən gözəl çağlarını silə suya atan balam, hərdən oyan, biraz dayan, aləmə bax, dünyaya bax. Ötüb keçir yaşım bala, ağarıbdı başım bala, elə belə gəlib keçər zaman.
Əbəsti, bəsti bu qədər ömür günü vermə hədər, əl çək daha telefonla. Nə gözəl. Valla girmiş yer telefonun içinə. Sonra dedi ki, yaddaşımız yoxdur. Vallahi, hə, doktor? Və nəticədə də, yəni onu bərpa eləmək üçün yuxuyu qaydaya salmaq lazımdır. Təmiz havada olma. İkinci vasitə. Aha. Beyin toxumasına çatmayan oksigen var. Oksigenlə qidalanır. Qanla qidalanır. Oksigensiz havada otururlar. Dünyada insanın birinci bədənə verdiyi qiymətli maddə oksigendir, havadır. İnsanlar var, onun havasız otururlar. Ay ki, şu telefonla dediyim kimi, yerin içində hərəkətsiz, o da gətirir oynaq ağrısını açardır, oynaq xəstələrinə. Və havasız beyin toxuması mütləq orada migren olur, ağrı olur, halsızlıq olur, yaddaşsızlıq olur, bütün həyat pozulur, hətta cinsi zəifliyi olur, nə olmur ki? Uşaqların yaddaşı olmur, düşüncəsi yəni çox zəif olur, inkişaf zəif olur, hamilə qadınla doğduğu uşaq xəstə olur, eybəcər olur. Bunların hamısı bağlıdır oksigenə. Ona görə hər zaman tez-tez daimi bir nəfəsli açıq qalsın, tez-tez havanı dəyişin və təmiz havaya çıxın. Gözəl havadır, bəyək çox düzgün qeyd elədi. O ki, keçdik və düzgün qidalanır. Göyərti meyvə tərəvəz, o günəş enerjisi göyərtidədir, meyvədədir. Qazandan çıxanda heç nə günəş enerjisi yoxdur. Hamısı ölü qidadır. Qazandan nə yesən ölüdür. Ay enerjisi damısı. Ay enerjisi də yoxdur. Oynaq ağrılarında əsas vasitə nədir? Oynaq ağrılarının birinci kökü bağlıdır orqanizmin hərəkətsizliyinə. İndi anadan gəlmə biri xəstə doğulubsa, ona sözüm yoxdur, miyopatiya ilə doğulubsa ya. Müxtəlif bel onurlu əyriliklərlə doğulursa buna ancaq insan özü qazandığı. Daimi oturur, bax mənim özümdə hiss edirəm ki, biraz boynumda qabağa dur. O qədər oturub yazırıq ki, sən əvəz eləmək üçün sərt yerdə yatmalısan, düz yerdə yatmalısan. Boynun arxasında balınç yox, ağacı kəsib bir parçaya büküf nişi demişəm, ora qoymalısan ki, o gündüz yığılan duzu gecə o əssin. Və təbii ki, hərəkətsizliyin də kökündə bugün maşın, lift, nə, o pləkəni heç olmasa qalxın düşün işə gedəndə, heç olmasa. Qalxıb düşsən, qalxanmısa heç olmasa tüşünə qoy oynaqlarında, o diz oynaqların hərəkət eləsin. Və nişinin hərəkətlərini eləyin və idman hərəkətləri eləyin. Bütün dünya idman eləyir. Yaponiya üçün səhər duranda görürsən, bütün millət hərəkət eləyir. Bundan başqa da təbii ki, artıq çəki Samir bəy. Oynaq xəstələrinin yaranmasında çox vacib rol oynayır. Artıq çəki. Həmi hərəkətsizlikdən maddələr mübadiləsi pozulur və orada yığıntı əmələ gəlir. İnsanlar deyir ki, boynuma hərəkət edirəm, səs gəlir. Oturub qalxıram, səsini bütün qonşular eşidir oynağımın ki, bu nədir, bu nə səsdir, bu nədir. Yəni, oynaq xəstələrinin yaranmasında bir də orqanizmdə çatmayan elementlər var. Kalsium çatışmamazlığı var, vitamin D çatışmamazlığı var. Və bu dəqiqə vitamin D-ni yalandan ən bahalı nədir? Vitamindir. Ən bahalı, bahalı analiz nədir? Vitamindir. Vitamin A olursa 10 manata analiz, vitamin D olur 40 manat, 50 manat, 60 manat. İnsanların beyninə, şüurunə yerləşdiriblər. Çıx başına, qoy gün döysün də. Başına gün döysün, düz döysün meydan müəllim. Qoy başına, qoluna, bədəninə 15 dəqiqə çıxıb gün altında qalmağı bir günlük vitamin deyə tam tələbat artığından verir. Qadınlar niyə çıxmır? Qaralacaqlar. Qaralsın, açı, qaralsın. Gündə elə yerini, elə yerini günə versin ki... Başını ört də. Başını, başını, balaca başını dediyimiz kimi. İkinci, eynək taxsın. Ancaq bu... O qədər belə gün əleyhinə kremlər var ki, çəkirsən üzvə... Ondan başqa, heç qaraltmır, bəli. Sənə təsir eləmir, qaraltmır. Çox düzgün deyildi. Ondan başqa... İndi hansı əsrdə, hansı dövrdə yaşayırıq? Ondan başqa, Samir bəy. Bir elə bir ilk dəfə deyirəm bunu sənin efirində. Vitamin D ən çox olduğu yerlərdən biri qoyunun, erkəyin, quzunun quyruğudur. Bu günə deyir quyruğu belə, görürsən, orada gün vurur bütün gün. Onu yeməliyik. Onun vitamin D orada bilirsin nə qədərdir. Aa. Hə, bax, bunu ilk dəfə dedim. Bax, Azərbaycan efir məkanı. Qoyunun quyruğunda, sən demə. Kifayət qədər vitamin D. Kifayət qədər D vitamini almağa ehtiyac yoxdur. Gün, gün, gün demişiz və quyruq. Demişiz ki, gün və quyruq. Dolmanı qatıqla yemək cinayətdir. Yarpaq dolması, yemək cinayət. Yarpaq dolmasına yemək cinayətdir. Köp verir, hə? Köp verir, həzmə getmir. Yarpaq həzmə getmir, axı, üzüm tənəni yarpaq. Çətin də, düz ancaq tamlı olur. Ancaq ona Instagramda, TikTokda 2 milyon yarım baxış var. 2 milyon düz demişəm də ona görə. Düz deyirəm, əlbəttə düz deyirəm. Bu razılaşmayanlar var, dedilər bizə. Razılaşmayan belədir, sizdə də, siz də o gün baxdınız. Deyir, doktor,
Mən də sənin acına deyir 10 dənə dolma yedim, mənə nə qədər iş düşür. Bu da bunun lağlağısı, bu da bunun söhbəti. İş düşmür o. İş düşmür, mədənə, mədənə iş düşür. Artıq özün işini narahat eləmişsən. Amma əziz tamaşaçılarımız, qida deyiliksə, siz onu Seyfəddin Əsəddən soruşun. Üzdəki səpkilərdir. Gedib o xanımlarımız var ki, üstün tonal kremlərlə doldururlar. Əşi, bunun üstünü haçana qədər doldurarsan? Axırda sən bu üzvü yuyarsan da. Yəni, daxilində deməli problem var ki, sənin üzün səpir, o cür səpkilər var, o cür irinli yaralar var. Onların hamısı üçün bizim burada xüsusi bir deməli, arı südü kremimiz var. İndi o birisi məcunumuz bitibdir, sabahları gəlməlidir Seyfəddin Əsəd üçün. Cinsi gücü artırmaq üçün. İnsanda cinsi həvəsi, cinsi gücü artıran. Zakir Əliyev deyir, istəyir yenə. Əli Kiram Bayramov, Cavad Rəcəbov, Mənzurə Musayev apardı keçən dəfə. Varımız idi yenə görsətmək, onu Mənzurə apardı, çox istifadə edir. Bu, deməli, üzdəki prişikləri, sızanaqları, ondan sonra qırışları, ləkələri hamısını aradan qaldırır. Çox gözəl effektlidir. Uşaqların yetkinlik dövründə xüsusilə bundan istifadə edin. Çox gözəldir. Mən buradan salamlayıram. Lənkəranda mənim tələbə yoldaşım İslam Quliyevi. O arıçılıqla məşğuldur. O da istəyir. O da mənə göndəribdir. Arı propolisi də göndərib. Propolisdir. O göndərib sağ olsun. Dostu, qardaş-qardaşa verməz. Ancaq o mənə onu... Bal göndərməyib. Bal da göndərib. Sağ olsun. Həmişə mənim balına təmin edir. Deyəsən gözün qaldı, hə Samir. Can. Salamlayırıq. Reklamlarda sənə qonaq eləyəcəm. Reklamlar da efirimizdə. Reklamlardan sonra davam eləyərik. Bizdən qalın. Davam edirik əziz tamaşaçılarımız. Reklamlarımız bitdi. Reklamlardan sonra təbii ki mən yenə istəyərəm ki meydan müəllimi yenə bir səsini eşidək. İnşallah. Necə var? Mənim mahallarım Cənub bölgəsində də çox sevilir. Oradan bir mesaj yazmışlar. Elə səni də salamlayırlar, həkimi də. Zamiq Masallı. Bir dən salamlayıram. İnşallah yay aylarında inşallah bir yerdə gedərik. İnşallah mənim qardaşım. Yayda gedirik, gəzirik Masallımıza, Astaramıza, Lənkəran, Cəlləbad. Hamısına salamlarımızı çatdırıram. Orada izləyən izləyicilərimizə salamlar çatdırıram. Və mən bilirəm, eşitmişəm ki, nəinki eşitmişəm, gedəndə görürəm mən bunu. İnanın, hansı ki evə getmək istəyirəm, hansı ki ünvanda qonaq olmalıyam, imkan vermirsiniz oralara getməyə. O qədər qonaqpərvərsiz ki, mən gedib mənzil başına çata bilmirəm. Biz bu yaxınlarda olduq Astarada, mən bunu bir daha gördüm. Ki qoymurlar o getdiyin yerə gedəsən. Bu da insanların səni, Kəmran qardaşımı xüsusilə salamlayıram Astaranın Pensər kəndindən. Çox mehriban ailələrsiniz. Allah balalarınıza can sağlığı versin. Övladlarınıza toy qismət eləsin. Biz də gələk iştirak edək. Əlimizdən ondan başqa heç nə gəlmir. Doktor. Ancaq əlimizdən onu... Hələ fikrim qalıb bu bayaqki mesajın yanında. Masalda toya getdi. Belə üç palatka çəkmişdə. Gözəl bir toy idi. Oradan Tural qardaşımız çox gözəl insandır. Vadim. Hər ikisi həm dostlar, həm qohumdurlar. Onlar həmişə mənə yazdılar. Meydan müəllim, yenə görüşər, yenə görüşər. Sənin üçün təmənnası klip çəkəcəm. Özdə hər şey avadanlıqları var, inşallah. Elə Şah Ağacıdan, Astaradan Kənan dostumuz var. O da. Biz də salamlayırıq. Allah qorusun hamısını. Çox gözəl insandırlar. Hər biri mənim üçün əzizdir. Allah, siz özünüz əziz insansınız. Təşəkkür edirəm. Siz özünüz mehriban insansınız. Sadə adamdır, bilirsən. Bax, mən bu şeyi bir Nadir Bayramlıda görmüşəm. Bax, eyni. Onlar da insan insana bir məsləhət verə bilər, nə ola? Məsələn, Nadir Bayramlıda görmüşəm, Meydan Əskərovda görmüşəm, görmüşəm bu şeyləri Sahib İbrahimovda, ondan sonra görmüşəm mən bu Səyyəd Əlizadı da görməmişəm. 3-4 adamda görmüşəm. Mən bir dənə onu bilirəm ki, insan əxlaqlı olmalıdır. Bəli. Əxlaqı olmalıdır insanın. Bu hər şeydən üstündə. Buyurun, görək nə verəcək. Gözəl bir mahnı yenə də sevgi dolu bir nəğməm gəlsin.
kimiyim, ölü kimiyim, elə bil ki ruh kimiyim. Başına gələnlər bilə, yuxusuz qalanlar bilə, eşqin nə olduğunu mənim tək sevənlər bilə. Başına gələnlər bilə, yuxusuz qalanlar bilə, eşqin nə olduğunu mənim tək sevənlər bilə. Güzel, ben güzel. Oynamak istiyorum. Güzel. Teşekkürler. Sağ olun. Bu anda hoşum gelir. Hayırdır. Başına gelenler bilir. Yuhusuz kalanlar bilir. Eşkin ne olduğunu. Benim tek sizin tek sevenler bilir. Reallıkta da tabii sözlerdi. Çok güzel. He bildim. Doktor. Şirfto açıldı. Sonra okuyarsınız ya da indi okuyun. Kararı siz verin. Bunu okudunuz. Okudum. Maşallah gözünü geçen körü. Sonra. Seyfettin Hacı. Dalın okuma. İstirler. Teşekkür ediyorlar. Tabii. Bəli bak bu prişik için. Prişik için ilinli yaralar için olan elə insanlar zəng edirlər. Elə insanlar zəng eləyirlər, bunu istəyirlər ki, əziz tamaşaçılarımız. Çünki Azərbaycanın çox gözəl insanlar. Bir iş adamı. Bunu məndən istəyiblər. Samir bəy, o prişik dərmanı nə cür dərmandır? Onu nə cür istifadə eləmək lazımdır? Sadəcə olaraq, gecə yatanda çəkirsən üzvə, üzvü təraş eləyəndə çəkirsən üzvə. Ondan sonra üzü belə par. Hara qoydum onu? Cibində. Harada da ayrıq. Cibində. Mən doğru belə baxsa da görürüm. Biz bir-birimizi oxşamışıq. Bu qısınklar olur. yəni, bu pirişik üçün bir arı südü dərmanıdır. Ölkəmizdə Seyfəddin Əsəddə var. Doktor. Meydan müəllim. Bəli. Nələr yazırlar nəyə? Nələr? 60-95 nömrəsindən izləyicimiz salamlayır hər birinizi. Sağ ol. Sevgi dolu salamlarını göndərir Şamaxıdan hər birinizə. Ne güzel. Sonra 62-30 bu da yazır ki, baxıram, mən hər kəsi, mən heç kimi sevməyəcəm, kimsəyə dəyər verməyəcəm artıq. Vermə. Gedib sözümün üstündə möhkəmdir. Möhkəmdir. Bir xanım yazır bunu. Elə şey eləməyin.
3956 yazır ki, orada eləşən bütün qonaqlara salamlar olsun. 6014 Vüqar yazır bizə Zərdabdan. Zərdabdan. Hə, dəyərli dostumuz, salamlayırıq ay Vüqar bəy. Var olasın. Salamlayırıq. Səhər tezdən durub paylaşıb gələn Samir bəy bizim proqramımız. Rusiyadan salamlar var. Seyfəddin Həkimə çoxlu Rusiyadan pul göndərirəm. Pul nə idi? Salam göndərirəm. Pulu mənə göndərsin, salam. Salam doktora. 0057 nömrəsindən. Öz ehtiyacı var, təzə klinik açır. Yeridir. Salam qardaşım, necəsiniz? Qonaqları salamlayırıq. Ucardan, Qəzyan kəndindən yazırıq. Çox sağ olun. 74-17 yazır Şamaxıdan, Sabir qəsəbəsindən. Həkimə çoxlu salamlar. Mənə yazmır da. Sizə də yazırlar. Sağ olsun. 99-69-68 nömrəsindən, Cəllabat rayonundan Nağara ifadəçisi Sadiq yazır. Meydan müəllimi salamlayır sizi də. Seyfəddin Əsədi də. Sağ ol, Cəllabat elini salamlayıram. Cəllabat. Cəllabat yəndə bu dəqiqə çiyələk yada düşür. Çiyələk, yolun qıranlar. Çiyələk, su eləm elədi, yağış eləm elədi. Nə qədər ziyanlıq budur insanlara. Çiyələk istəyirəm. Ancaq yenə də təbii ki, orada əməl eləcək. Meydan müəllim, sizdə də belə olur. İftara qədər 100 min ki, şey arzulursan. Dünənləri, hürmət tamaşaçılarımız. İftarı, yəni, hiss eləməyəm ki, iftarı axşama yemi yiyəcək, yadıma düşməz də inanırsınız. Yox, mən də belə biçilməsən yemin. Bax, dünənləri kebablar qabağımda qalmışdı. İnanın, dilimi vurma. Aa, bir dənə su piştim, şorba içdim. Biraz da elə xiyar, pomidor, pendir və salam. Kebabı əlimi vurmadı. Ağzın ki, çörəyə dəydi, bəs eləyir. Yox, çörək mən ikildi yemirəm. Yemək də, yəni elə adicə yemək deyə, iftarda da. İkildi çörək yemirəm. Rafailin sözü olmasın. Deyir, şəkər bura yeyirəm, bulku yeyirəm, paxlava yeyirəm, çörək yeyirəm. Mənimki elə ona dönüm, ha. Dediyini işitim də. Amma doktor. Doğal yeməkləri yemədi, doğal yeməkləri. Pomidor, xiyar yedi. Pomidor, xiyar hansı ki bu dəqiqə yoxdur, zəhər. Yayın ortasında. Zəhərdir, zəhər. Doktor, Müşfiq, o günləri Seyfəddin Əsəd mənə iftar verirdi, sağ olsun. Adına yaraşan bir iftar oldu. Nəsə, sözüm onda deyir. Dedim, qoy görüm, bu kişi çaşacaq. Gələn dəfə verişdə danışmağa mövzu olmalıdır axı. Məllim zorla yedizdirirdi. Yedizdirdi? Yox, yedizdirirdi, siz baxdınız, dedin, deyil mi? Bir də baxdım ki, o cür kebabların qəşəng, tay belə əmli tovuz quzuları idi hamısı. Barmağının ucun vurdu, doktor. Əlin də vurmadı, ancaq yediyi nə oldu? Gəmiş qatığı, kənd çolpasının pörtləməsin, qaynanmışın da. Bax, belə şeylər yedi. Və yəni, kebab yemədi bu. Tabi, məndən sonra bilmirəm. Hə? Nə bişirməmişlər, restora? Biz yedik axı. Doktor yemədi. Kələ sən aparardım, sən yiyənə qardaşdan, içənə bacısan. Doktor. Can. Bir də izləyicilərimiz, bilirsiniz nəyi soruşurlar məndən. Ki bu, elə yaxşı dedim, baxıram yazırlar ki, Rama, iftar açanda çoxsa yazır ki, su içirik, biri yazır iştahımız küsür, biri yazır ki, köpürəm, sonra heç nə yemək istəmirəm. Bir izləyicimiz yazır ki, olar mı ki, su içmədən, sulu yemək yemədən birbaşa quru yeməyə keçək? Məncə, necə eləyək, bax, tibbi tərəfdən. Tamir bəy, o sual verənlərə də hamdan da çox sizə təşəkkür edirəm. Çox maraqlı sualdır. Suala cavab verməyək, bircə 10-cu saniyə vaxtını alam. Yenə də bugün paylaşım elətdiklərinə görə Yaqub Mehtoruna təşəkkür edirəm. Yozqatdan Gülafət bacıma təşəkkür edirəm. Samir Tam Səmi Fana Sədaqət xanıma təşəkkür edirəm. Şamil Balcanova. Eyni zamanda Vüqar bəyə təşəkkür edirəm bugün paylaşımlar elədiyinə görə. Və ümumiyyətlə yadda saxlamaq lazımdır. Çox gözəl bir söz dedi dəyəri müəllimiz Meydan müəllim. Deyir ki, adətlər qalıq umma ilə elə qədər. Bilmir, haradan gəldi o adət. Bir halda ki, su nədən ötəridir? İlıq su ondan ötəridir ki, az qalmış, orada yığılmış mədə şirəsini, ödün seliyini, ödü, onu atsın. Əgər onu atmasa, o zəhər keçir qana. Yığılan öd keçir qana. Və onu fikirləşən aqil adam, o qədər gözəl, özü də yazır ki, belə deyir ki, nisbətən isti, ilıq. İstiyor ilıq. Soy üşütməsin, mədəni üşütməsin. İlıq su ödü qovur. Yığılan yığıntıyı, seliyi təmizləyir, mədə şirəsini təmizləyir. Və ona görə,
Əgər indi bir yenə dediyim kimi normal su deyilsə, çox soyuqdursa, nə bilim, incidə bilər. İkincisi də insan hətta o suya istəsə, ürəyə çəkmirsə, acı bal, bir çay qaşığı bal əlavə elər, çox gözəl, daha yaxşı, daha gözəl. Amma vacibdir. Vacibdir. Vacibdir ki, ya, gör neçə el. Əgər o da yoxdursa, heç nə yoxsa elə sulu yemək öyle, o su, sulu yemək ona vəz eləməyəcək. Suyu qəbul eləsin. Ki şlanqlar təmizləsin. Təmizləsin orqanizm, ondan sonra ardından yeyir. Belə dinimizdə peyğəmbərimiz buyurub ki, birinci xurma ilə açın. Əgər xurma yoxsa su ilə açın. Bəli, bəli. Xurma ilə açsınlar da. Və qutarır, oruçluq. Gələn il inşallah el eləyərlər. Gələn il inşallah el eləyərsiz. Mən amma su ilə açıram. Su içməyincə qazlı su filan eləm içməyin. Qazlı su İçin, indi doktor dedi, qaynamış su için, bəzən görsən... Qaynamış yox, ilıq. İlıq su da. Yani qaynamıyor, biraz ilıq eləyirsən ki, hiç qaynamış su deyil, qaynamış su ölü sudur. İlıq eləyirsən ki... Şlaklar təmizləsin, orada yağ, yox, belə yığıntılar, mığıntılar bir də görsən. Gün ərzində olan yığıntıyı təmizləsin. Təmizləsin. Mən öz aramızda indi nə qədər susuzlamamışam, bugün hiss edirəm ki, biraz susuzlamışam. Bilmiyorum, çox danışdım ona görə. Yoxsa bugün hava biraz isti keçdi nisbətən başqa günlərə. Ola bilər miydi? Yəni, elə tapdın səbəbini, mən də isti eləyirəm. Şeydir, günəşə görədir, istiyə görədir. İstiyə görədir. Bu, bu ölkə oruç tutanların Allahı verdi ki, hava sərin keçdi deyim, çox əziyyət çəkmədi. Valla elə hər il oruçduqda elə Allah Teala elə bir şərait yaradır. Elə bir şərait yaradır. Adamın içində yadına düşmür. Düz, sərinlik, sərinlik. Doktor, bir də bu, mən bunu bilirəm, əslində istəyirəm siz deyəsiz. Bir neçə danışın, sonra mən sponsorlarımızdan danışacağım. Nəyi deyəsiz? Mən bunu bilirəm ki, siz bu sidik qaçırtma ilə bağlı uzun illərdir ki, çox gözəl müalicə metodunuz var. Xüsusi müalicə, yəni dava dərmansız bitkilərlə, kimin ki uşağı yerini istədir, ümumiyyətən xanımlar öskürəndə, askıranda o sidiyini saxlaya bilmir. Bəylər var belə. Bir də görsən, qırıq-qırıq sidiyə gedirlər. Sidikdən sonra müəyyən özlərində narahatçılıq hiss edirlər. Xüsusən də dindarlar duş almaq məcburiyyətində qalırlar, əyin başlarını dəyişmək məcburiyyətində qalırlar. Bax, bu insanlar üçün sizdə mən bilirəm, keçən dəfə biz danışdıq və gəldim sizin otağınızda da bu şeylərin şahidi oldum ki, xüsusi məcunlarınız var. Bəli. Bax, o barədə istəyirəm danışasınız. Samir bəy, çox sağ ol. Çünki çox aktual. Bu dəqiqədə rayonlardan bizdə uşaqlar var. Demək, məktəb uşaqlarıdır. Gecə sidiyə qaçırırlar, yeni rez var. Və təbii ki, yaşlı adamlar, xüsusilə də ən çox xanımlarda gəncləşir bu. Bəlkə öksürəndə, askıranda sidiyi saxlaya bilməz, sidiyə qaçırma olur. Təbii, o da narahatçılıq yaradır bu adamların. Həmi həyatı baxımdan, həmi müəyyən psixoloji baxımdan və təbii ki, orada o uşaqlar çox dərin yuxu yatırlar. O qədər dərin yatırlar, Samir bəy. Onları çağırırsan, eşitmirlər. O dərin yuxu nəticəsində təbii ki, o beynə bağlı olan bir şeydir. Sidik kisəsində olan o reflektoru uyanma, qıcıqlanma o çatmır. Dərin yuxu ona imkan vermir. Və eyni zamanda yaşlı adamlarda isə başqa mexanizmdir. Orada o sidik kisəsinin klapan açıq qalır. Qəfləti olaraq sinir onu tam qoruya bilmir. Yəni bərkliyi verə bilmir. Ona görə də askıranda, öksürəndə o sidik qaçırmalar olur. Orada ən mükəmməl, ən əsas müalicə onun iynə dərman müalicəsi yoxdur. Arı zəhəridir. Arı zəhəri çox mükəmməl təsir edir. Mən bir dəfə də demişəm. Bir xanım işdən çıxmışdı, gözəl bir xanım ki, mən işləyə bilmirəm, çünki mən sidiyi saxlaya bilmirəm. Anasını gətmişdi. Bir sidik səsinin üzərinə bir arı saçmaqla səhər o qadın minnətdarı üçün daha nələr, hansı sözlər, elə belə çıxmasın, hansı hədiyyələr ki, mən xoşbəxtliyimi tapdım. Yəni, orada əsas mexanizm o sinir keçiricini normallaşdırmaq, yuxunu patoloji yuxudan normal yuxuya salmaq, və orqanizmi möhkəmləndirmək yolu ilə orada da dediyim kimi arı zəhəridir, zəlidir, təbii məlhəmlərdir, təbii məcunlardır. Həkim, üzr istəyirəm, gecə yatmamaq ona təsir eləyir mi? Gecə yuxusuz qalmağın, sidiyin təsir? Yox, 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 onlar gecə ki yatanda, yatanda dərin yatır o uşaq. Ha, o elə. Çox dərin yatır. Silkəliysən, durmur. Ha, o durmur, ona görə. Səhər durur, heç nədən xəbəri olmur. Yerinə sidiyə çıxır, xəbəri olmur, səhər bilir. O dediyiniz məsələ isə,
yuxusuz qalmaq. O yaşlı adamlar üçün bəli yerindədir. Yaşlı adam çox yuxusuz qalanda, sinir sistemi pozulanda o sidik saxlama prosesi pozula bilər. Çünki belə hallar olur ki, stres deyirəm nədən sonra yarandı, deyir stresdən sonra yarandı və qripdən sonra yarandı. Qrip keçirdim, ağır qrip, ondan sonra mən hiss edirəm. Və yaxud ağır bir travma, stres keçirdim, ondan sonra mən CD-yi saxlaya bilmirəm. Yəni, səbəbi çox müxtəlifdir, Samir bəy. Panik ataklarda, nevrozlarda çox yayılıbdır bu məsələlər. Özü də elə bilirlər ki, keçəcək, gedəcək, amma hörmətli tamaşaçılarımız, bunun təbii üsullarla müalicə elətdirməsəniz, ümumiyyətlə, vaxtında həkimə müraciət eləməsəniz, bu keçən bir şey deyil. Mütləq. Sözümüzdə çox qüvvət birdən yadıma düşdü. Gözəl bir ana evladının toyunu eləyir. Gəlir ki, doktor, mən neyim axı, mən o cəmatın içində çıxmalıyam. Qızımı yola salmalıyam, toyda iştirak eləməliyəm. Mən qorxuram. Mənə kömək elə bilər, dedim eləyərəm. Düzəldi, dedəncə bir şərtim vardı. Mənim toyumda iştirak elə. Mən birdən orada qeyri-ixtiyarı özümdən asılı olmayaraq unudaram özümü, qorxaram, çıxaram oradan. Həyəcan keçirən kimi? Həyəcan keçirərəm, hə. Mən də dedim ki... Neyə ki kompers bağlanır? Yox, ehtiyac yoxdur. Müalicə elədik. Müalicə elədik? Hə, müalicə elədik. Sonra elə bir vəziyyət yarandı ki, yəni onu oğlu gətirir, aparır, yəni mümkün deyil o ümumi ictimai metroya minsin, avtobusa minsin. Sonra mən ona dedim ki, siz avtobusa minəcəksiniz, mən arxadan gələcəyim, gözləyəcək yoldaşı, mən oğlum da gəlirik və görür ki, məsələyə rahat çatırsan, saçalamaç qorxu var da, içində bir qorxu var. Sonra elə oldu, axır, nəsə toyda da iştirak elədik, toydan sonra artıq onun problemi həll oldu. Ondan sonra sizin yanınıza gələn adamın problemi həll olunmaz. Sponsorlarımıza bir təşəkkür edeyim. Əziz tamaşaçılarımız, bu arada Seyfəddin Əsəd Bakıda Premium Klinikasında çalışır. 3-cü mikrorayon dairəsindən Üzü Şamaxinkaya gedəndə yolun sol tərəfində yerləşir Premium Klinikası. Təbii üsullarla, dırnaqdan saça qədər kimin nə narahatçılığı varsa, müalicə etdirmək istəyirsə, buyursunlar aşağıda gördükləri telefonlarla əlaqə saxlasınlar. Seyfəddin Əsəd, inanıram ki, hər birinizin yar yardımcısı olacaq. Bu arada Aqromala təşəkkürümü bildirmək istəyirəm. Aqromal nədir? Özbəkistandan Sumqayıt şəhərinə gətirilən 41 ada satılan deməli, özbək malları. Pal-paltarlar, bunlar çəki ilə satılır. Alt geyimləri, üst geyimləri, çoraplar, dəsmallar, hamam xalatları, yataq örtükləri. Ürəyiniz nə istəyirsə burada ayaqqabıdan tutmuş yay ayaqqabılarına qədər əziz tamaşaçılarımız orada var. Paltarların kilosu neçə olsa yaxşıdır? 12 manata. Təsəvvür edirsiniz, 12-cə manata nələr ala bilərsiniz, nələr? Həftənin 4-cü, 5-ci günləri yeni mallar gələcək, gözdə qulaqda olun, dünən də gəlib düzünü daşıyırlar, amma 4-cü, 5-ci günləri yeni mallar gəlməlidir, yeni konteynerlər gəlməlidir. Mənim təşəkkürlərim olacaq Merinos Xalça Dünyasına, Merinos Xalça Dünyasında da endirim-endirim üstündədir. Aldığınız bütün xalçalar ölçüsündən, çeşidindən, rəngindən asılı olmayaraq 75 manatadır. Bəli, 75 manata. Nə alırsan al kampaniyası, 6 ədəd xalçanı görürsünüz efirdə, 6 ədədi 100 manatdır. Bu bir şokun kampaniyasıdır. Şok üstü şok kampaniyadır. Bu kampaniya heç vaxt ələ düşməyəcək. Buyurun, gəlin Sədərək Ticarət Mərkəzinə əlaqəni aşağıdakı nömrələrlə saxlayın. Patron tumlar da bizimlə bərabərdir. Ən dadlı tumlar, ən tamlı tumlar patron tumlardır. Bunu bilənlər bilir, bilməyənlər də bilsinlər və dadına tamına baxsınlar ki, patron tumları necə tumlardır. Bircə dəfə ağzınıza dəydi, ondan sonra əl çəkməyəsiniz. Elə istəyəsiniz ki, dadasız. Dadmaq istəyənlər də... Dadan var mı? Dinən dadmayan var mı, ay doktor? Hamı dadmaq istəyir, həqiqətən. Ağızlarına bir tam gəlir. Gözəl, bir dad gəlir. Bəl. Ona görə bizim aşağıda gördüyünüz telefonlarla əlaqə saxlayın. Təşəkkürlər patrona. Həzmə də xeyri var da. Çox, çox, həzmə çox. Həzmə xeyri var, turşuluğu götürür. Bəli, mədə xəstələrinə məsləhət görürəm. Kimdə turşuluq çox olanda deyirəm ki,
tutumdan sevmiş qarardan. Bəli, qızqırmanı. Fadinin qızqırmanı götürür, çöpü götürür. Düzdür meydan məlum. Çox gözəl effekt var. Nə qədər vaxtımız? Artıq yekunlaşırıq. Doktor, sonda nə deyirsiniz? Sonda deyirəm Samir. Meydan müəllimin ifası ilə yekunlaşacağıq. Yenə sizə çox təşəkkür edirəm. Nə tər gəldi, getdi bilmədik. Yəqin meydan müəllimə təsdiq eləyər. Və böyük bir pozitiv enerji ilə burdan ayrılırıq, iş başına gedirik. Və eyni zamanda təşəkkür edirəm dəyərli müğənnimiz Meydan müəllim. Bu gün o gözəl səsinlə, mahnılarla ruhumuz oxşadı. Təşəkkür edirəm. Bütün kollektivimizə təşəkkür edirəm. İzləyicilərimizə deyirəm, Allah sizi var eləsin, ruzunuz bol olsun, o ruzunuz qəbul olsun. Allahın verdiyi ömrü sağlam və mənalı yaşayın. Belə, Meydan müəllim, təşəkkür edirəm sizə. Mən də sizə. Seyfəddin Həkimlə bugün bizi yenə görüşdürdünüz. Dünya kollektivlə görüşdürdünüz bizi. Xalqımızla bölüşdü yenə sevincimizi. Təşəkkür. Sabahları hörmətli tamaşaçılarımız, eyni saatda, eyni vaxtda görüşəcəyik. Mən də bütün yaradıcı heyətimizə təşəkkürümü bildirirəm. Xüsusilə tam səmimiçilərə, operatorlarımız Müşfiq, ondan sonra mənim sevimli operatorum Mahir, ondan sonra Emil, səs rejissorumuz Yaqub, pultda kim var idi? Kamran var idi. Hamısına təşəkkür edirəm. Sabahları eyni saatda, eyni vaxtda görüşərik. Allaha əmanət olun. Meydan müəllim, buyurun. Milyonların sevimlisi olan mahnım gəlir. Bilecek sirrimi, hele bir.